Yeni tədris il öncəsi uyğun qiymətə məktəbi formaları və məktəb ləvazimatları almaq valideynlər üçün problemə çevrilir. Bəs bu ilgər marka və mağazalarda qiymətlər necədir? Bununla bağlı paytaxtın müxtəlif hissələrində sorğu keçirdik. Çox bahadır, çox bahadır. Vallahi nədən razı qalacağım. Yani biz cəmaatın maaşına baxanda, nə bilim nəyinə baxanda qiymətlər çox bahadır, həddindən artıq. Alan biriti, baxırıq, bəyətdən fırlanıq, nəvə məsum qalmaq istəyirəm, bahadır. Uşaq paltarları yenidir həmçinin. Fabrika getmişəm, həm tapırıq, tapdığımızın materialı pisdir. Valla nə bilim, qalanda çox bahadır, həddindən artıq. Bu yarmarkadan söhbət gedirsə, bu yarmarkada ancaq bunlarla maraqlanmışam. Biraz bahadır qiyməti, süni şəkildə bahalaşdırılır. Baxırsan ki, dəymir də o qiymətə, o dəymir. Əladır, qanidir. Yaxşıdır, uşaqlara məktəb formaları indi almalıyıq, kitab dəftərini almışıq, uçqaların qələmlərini hazırlayıq. Qiymətləri qaldırıbdılar, çətindir, maaşlar qalxmır, uşaqları bilmirəm necə oxudaq. Özüm Ukrayna vətəndaşıyam, burada yaşayıram ki, ailəmi götürüb çıxıb gedirik Evropaya. Satıcılar isə alıcı kütləsinin ötən illərə nisbətən zəif olduğunu bildirsələr də, onlar qiymətlərin münasib olduğunu dedilər. Alıcı kütləsi var, hə, insanlar da gəlib gedir, yəni, nə lazımdırsa götürür, dəftər, kitab, qələm, ruçka, nə oldu, yəni belə. Bəs qiymətlər necədir, uyğundur, sizcə etiraz eləyirlər, alanlar? Yox, etiraz eləyən də var, etiraz eləməyən də var. Qiymətlər münasib dəyərdə, normaldır, sunqalar 18 manat, 20 manat, yəni baha deyil, yaxşıdır. Məktəb lazımdır, çamadanımız pis deyil, ucuz, yəni ucuz satırıq, baha satırıq deyə. Müştəli ilə narazı deyil. Alırıq misal üçün 12 manatdan, 13 manatdan satırıq zamanda 15 manat, 18 manat. Hep alaca minus sunqalar. 13-15 alırıq satırıq 18 manat, 20 manat. Bir dənə sunqalar üstə maksimum mən soxlayanda 5 manat pul qoyur.